Eyüp Bey, maraqlıdır, indiki məqamda uçot dərəcəsinin artımını zəruri eləyən nədir? Hansı səbəbdən biz buna getdik? Ümumiyyətlə, hazırda dünyada post-pandemiya dövründən sonra bilirsiniz ki, bütün dünyada inflyasiya tüğyan edir və son 40 ilin ən böyük səviyyəli inflyasiyası prosesləri davam edir. Və hazırda dünyada qəbul olunmuş praktikalardan biri də uçot dərəcələrinin artırılmasıdır. Bunun iki məqsədi var. Hazırda onu da qeyd edim ki, Amerika Federal Ehtiyatlar Sistemi də bir neçə gün öncə uçot dərəcəsini, dolların uçot dərəcəsini 0-dan %25% artıraraq 0-dan %25-50% qaldırmışdır. Və bu da əsas qərar vermək üçün əsas məqsədlərdən də biri dünyada hazırda tüğyan edən qiymət artımı ilə mübarizə, inflyasiyanın cilovlanması, həmçinin tədavülün tənzimlənməsi və pul kredit siyasətinin daha da təkmilləşdirilməsi, həmçinin kreditlərin belə deyək, daha əl çatanlığını təmin edilməsi və daha səmərəli kreditlərin verilməsi və bununla da ölkədə, ölkələrdə, iqtisadiyyatlarda baş verən hazırki iqtisadi proseslərin önlənməsi və tənzimlənməsi nəzərdə tutulur. Digər tərəfdən hazırda proqnozlaşdırma prosesləri çox mürəkkəbləşibdir. Bilirsiniz ki, dünyada hazırda gedən bu siyasi proseslər logistik, təminat, təchizat məsələlərinə çox əhəmiyyətli mənfi təsir göstərir və qiymət amplitudaları çox qeyri-müəyyəndir. Hazırda ərzaq və müəyyən ərzaq və digər hətta qeyri-ərzaq artıq məhsullarına da bu yansıtıbdır. Bunun üçün də hesab edirəm ki, Mərkəzi Bank uçot dərəcələrin qaldırılması davam edəcəkdir və bu hansı önləmə, inflyasiyanın önləmə bir tədbiri kimi həyata keçirilir. Eyüb bəy, deməli, inflyasiya ilə bağlı təqdim olunan rəqəmlərə diqqət yetirirəm. Ötən ilin fevralı ilə bu ilin fevralını müqayisə edirlər və bir illik müqayisədə indi rəsmi rəqəmlər bundan ibarət ki, 12% civarında 11,9%-li bir artım qeydə alınıb və inflyasiya ilə bağlı proqnozlara gəlincə Mərkəzi Bankın açıqlamasına bildirilir ki, yüksək qeyri-müəyyənliklər var, ona görə də inflyasiya proqnozları vermək çətindir. Bu açıqlamana nəzər alsaq və mövcud qiymətlərin bahalaşması da bir tərəfdən bizi hansı risklər gözləyir? Bayaq da mən qeyd etdiyim kimi hazır və Mərkəzi Bank da öz press releasində məlumatlarında qeyd edib ki, hazırda dünyada gedən siyasi proseslər qeyri-müəyyənlik yaradıbdır və əlbəttə ki, bu hansısa formada tənzimlənməni tələb edir və çox banklar, mərkəzi banklardan, hökumətlərdən və belə deyək, iqtisadi sektordan çox çevik bir iqtisadi siyasətin həyata keçirməsi tələb olunur. Hazırda bilirsiniz ki, dövlət və hökumət də anti-inflyasiya tədbirlər və bahalaşmaya qarşı həmçinin ərzaq təminatı ilə bağlı bu yaxınlarda baş naziri cənab Əli Əsədovun çıxışında da biz bunu bir daha eşitdik. Təxirə salınmaz tədbirlər planları həyata keçirilməlidir və əlbəttə ki, qarşıda duran çox böyük və mürəkkəb çağırışlar qarşısında pul kredit siyasəti, pul tədavülü və anti-inflyasiya tədbirləri daha da çevik və hesab edirəm ki, təcili və sürətlə həyata keçirilməlidir. Qarşıda bizi gözləyən problemlər mürəkkəbdir və bunun hamısı əlbəttə ki, gedən siyasi proseslərdən də bilavasitə asılı olacaq. Hazırda Ukrayna-Rusiya müharibəsi və təchizat və təminat zəncirlərinin qırılması, ərzaqların təminatında qeyri-müəyyənlik, logistika problemləri və həmçinin enerji daşıyıcılarında qiymətinin əhəmiyyətli dərəcədə qalxması da gələcək inflyasiya proseslərinə çox təsir göstərir. Hesab edirəm ki, müəyyən müddətdə yəqin ki, bahalaşma bir müddət davam edəcək, amma dünyada gedən praktika və mərkəzi bankların hazırki maliyyə siyasəti onu deməyə əsas verir ki, tənzimlənmə gedir və proses idarə olunan istiqamətdə inkişaf edir. Bir sual da ünvanlamaq istəyirəm. Mərkəzi Bankın bu qərarı iqtisadi aktivliyin zəifləməsinə gətirib çıxartmayacaq mı?
Düşünürüm ki, bu Mərkəzi Bankın bu kararı iqtisadi aktivliyin zayıflənməsinə deyil, daha çox səmərələşdir, iqtisadi aktivliyin səmərələşdirilməsinə yönəldilədir. Çünki digər tərəfdən bilirsiniz, inflyasiya belə deyək, çox böyük intervallarla və iri addımlarla mən deyərdim ki, proseslər həyata keçir. Artıq 2 ayda qeyd olunan kimi 9%-dan 17% müəyyən istiqamətlər üzrə müəyyən sahələr 9%-dan 17%-ə qədər qiymət artımı nəzərdə tutulur və gedən siyasi proseslər bu inflyasiya proseslərinin daha sürətli və şiddətli davam etməsi təhlükəsi yaradır və hesab edirəm ki, əksinə Mərkəzi Bank tərəfindən həyata keçirilən bu 300 dərəcəsinin artırılması iqtisadi aktivliyin heç bir mənfi təsirləri olmayacaqdır.